artıq gücünə bilirsən. İnan ki, onların da gücü çıxar. İnan gəlmişəm. Çörək puluna görə gəlmişəm. Əziz gündür, bayramdır da. Manat verdim getdim. Vəziyyət biraz pisdir. Ondan dolanışıq çətindir qadan alım. Avtobuslar yaxşıdır ki, işləsə, metro işləsə. Gündəlik gələn mən 50 manat qazanam ki, 20 manat taksiyə pul verir. Gündəlik al. Ona görə də əhmiyyət yox. Onsuz da yuxarıda oturanlar əhmiyyət verə bilmir.